Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Dolan şəhərinin girişində İcra Hakimiyyətinə yaxın Kristal Abşeron yaşayış kompleksində yerləşən yeni tikili binada bir otaqlı ümumi sahəsi 41 kvadrat olan təmirli mənzil təqdim edəcəyik. Dəhlizindəyik. Dəhliz hissəni gördünüz. Dəhlizdən girəndə sağ tərəfdə sanitar qovşağı yerləşir, duş kabina, bütün aksesuarlar yerində. Üzbəüzdə mətbəx yerləşir, gördüyünüz mətbəx mebeli kombinin içində qalır. Çox gözəl bir yerdə yerləşir, hündür mərtəbəli binadır, 4-cü mərtəbəsində yerləşir. Belə bir balkonu var, qazı var, qaz sayğacı var. Və otaq, geniş otağı var, ümumi sahə 41 kvadrat, yaşayışlı, qazlı, qıpçalı binada yerləşir, liftli binadır, hər bir şərait var, gözəl yaşayış kompleksidir. Dayanacaq evin yaxınlığındadır, giriş hissədə yerləşir, şəhərciyin giriş hissəsində Kristal Abşeron 2 yaşayış kompleksi Xırdalan şəhəri icra hakimiyyətinin yanında yerləşir. Gördüyünüz bu mənzildir, qiyməti, son qiyməti 47 min manatdır, nağda plasatlıdır, nisiyə borca kreditə verilmir. Ev haqqında ətraflı məlumat üçün 055-070-375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Satışa çıxan yeni evləri izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Sağ olun.